Olan bir çox ilə şəxsi münasibətim də var, oturmuşuq da. Bu Milli Məclisdə iqtidar deputatları var da. Bunlar bilirsən də kimdir. Amma bu cəmiyyətdə saxta müxalifət rolunu oynayan adamlar ki var. Kim məsələn? Ya adam da adı demir, yəni necə saxta müxalifət yəni? Yəni qırmızı xəttləri parlamentdəki Rəva Parfoğlunun kanalında sən nə müxalifətçi olacaqsan? Yox, heç parlamentdəki müxalifəti deyirsən. Yox, heç belə bu şey əldə qayrılma müxalifətdə, yəni cəmiyyətdə partiya sədrləri falan elə parlamentdə də var onun. Rusiyada onlara sistemli sistem müxalifəti deyirlər. Sistemlə oppozisiya. Hə, o deyirəm də məndə. Bunlar sistem. Zürinovski deyir. Hədi bəli bəli. Navalnı yoxdur. Bu sıradan çəkmir onlar. Navalnı yoxdur, o birsilər. Nədirsə o Navalnı yoxdur. Navalnı qəhrəman. Hə, yəni hansısa bir məsul vəzifə adamı deyiləm və yaxud bir ona görə həssas bir qələm adamı kimi mən əsəblərimə toxunur onların. Məsələn, onlar düz danışmağı da, məsələn, düz danışırlar. Demirəm səhv danışır. Amma mən bilirəm ki, bunlar kukuladılar. O mən əsəblərimə çox gəlir. Kərimə, çox yaxşı bir şey edin. Mən sizə çox yaxşı bir şey edin. Mən sizə bir şey deyim. Doğrudan da, əksik danışmaq var. Həqiqəti danışmaq, həm əksik danışmaq. O, ən böyük riyakarlıq formasıdır mənə görə. Necə məsələn, tutaq ki, Azərbaycanda korrupsiya var, Azərbaycan problemlər var, məsələn, aydındır, hə? Durub demək ki, Amerikada korrupsiya var. Bu, əksik danışmaqdır. Səhv deyil, var. Amma demək ki, Amerikada korrupsiya var, burada da var.